Hər vaxtınız xeyir olsun, Reala baxırsınız. Biz hazırda Ağdaban çayının sağ sahilində, Ağdaban dağının yamacında, Murov silsiləsinin cənub ətəyində və rayonun mərkəzindən 32 km şimal-şərqdə yerləşən Ağdaban kəndindəyik. Qeyd edək ki, bura ilk dəfədir ki, çəkiliş qrupu gəlir və ilk dəfədir ki, səfər təşkil olunur. Bura təşkil olunan səfərin əsas məqsədi və bizim gəlişimizin səbəbi 1992-ci ildə, yəni 30 il bundan öncə ermənilər tərəfindən Ağdaban kəndində azərbaycanlılara qarşı törədilən təcavüzün il dönümü ilə bağlıdır. Hazırda biz həmin Ağdaban faciəsində qətlə yetirilən şəxslərin basdırıldığı, dəfn olunduğu məzarlıqdayıq və Ağdaban sakinləri öz yaxınlarının, əzizlərinin məzarını ziyarət edirlər. Qeyd edək ki, ermənilərin Ağdaban faciəsini törətməkdə əsas məqsədi onların Böyük Ermənistan xülyasında olan niyyətləridir. Lakin bu da bir puça döndü, baş tutmadı. Mən istəyərdim hadisə haqqında, yəni 1992-ci il, yəni aprel ayının 7-sindən 8-sindən keçən gecəni bir daha yenidən sizlərlə bərabər xatırlayaq, hadisə necə baş verib və nə cür olub. Bura gəlişimizdə əsas məqsədimiz daha sonra nələrdən ibarətdir. Bu haqda bizə Qaçınkomun nümayəndəsi Sənan Rüstəmov məlumat verəcək. Sənan Hüseynov məlumat verəcək. Sənan müəllim, zəhmət olmasa məlumat verərdiniz bizə bu faciə haqqında. Bu günləri məlumdur ki, Ağdaban faciəsinin 30-cu il dönümüdür. 30 il öncə Ağdabanda ermənilər çox qəddarlıqla, vəhşicəsinə qırğın törətmişdilər. 33 dinç sakini qətlə yetirmişlər. 3 sakini diri-diri yandırmışdılar. Yəni bu faciə misli görünməmiş, kəndi bütöv yandırmışdılar. Yəni insanlar demək olar ki, hamısını didərgin düşmüşdü. Kənddə ümumiyyətlə hər hansı bir qocaya, uşağa belə güzəşt eləməmişdilər. Qocaları, üç qocanın üçünü də hərəsinin 70-80 yaşı olan qocaları, deməli Qocayeva Zeynəb, Qocayev İdris, üç nəfəri Axsaq Bakir, onların üçünü də ot tayasında yandırmışdılar. Bu günləri bura gəlməkdən məqsəd uzun illərdən sonra ilk dəfə olaraq məcburi köşkünlərimiz, şəhid ailələri, keçmiş məcburi köşkünlər bu günləri gəliblər, öz yaxınlarını, qəbirlərini ziyarət edirlər və o təbii ki, onların çox böyük şükranlıqla gəliblər ki, nəhayət bunlar öz qəbirlərini gəlib ziyarət edə bilirlər. Salam əlim, biz sizlə həmin ərazilərdən birində olduq, yəni Ağdaban kəndində və orada məktəbin vəziyyətini gördük. Hazırda biz kadrlarda onları göstərə bilmirik, amma istəyərdim ki, siz qiyabi şəkildə danışarsın o haqda. Ümumiyyətlə kənddə özünüz gözlərinizlə görürsünüz. Daş üstə yoxdur. Yəni iki mərtəbəli orada məktəb olmuşdu. Məktəb yerinə yeksəni. Qəbristanlıqda özünüz gördünüz ki, hansı vandallıq eləyiblər. Hətta Dədə Şəmşirin qəbrini yerinə bir eləyiblər. Orada digər qəbirləri hamısını onlar vandallıqla, hətta qəbirlərdən demək olar ki, qəbirlərdən bunlar o vəziyyətə salıblar. Baş daşlarını qırmaqlar, başqa qəbirlərin özünü də hətta eşələyiblər. Belə vandallıqla onlar orada həyata keçirirlər o elə vandallıqları. Təbii ki, ölkə rəhbəri həmişə dediyi kimi, özü dediyi kimi nəyi deyibdirsə, hamısını vaxtında eləyibdi. Cənab prezident daimi deyirdi ki, mən prezident seçilərəmsə, ölkədə bir çadır şəhərciyi qalmayacaq. Dediyini elədi, çadır şəhərcikləri qalmadı, ləğv elədi. 125 keçmiş məcburi köşkünlər üçün qəsəbə və hər qəsəbələrin açılışında şəxsən öz iştirak edirdi və hər dəfə də deyirdi, məcburi köşkünlərimiz tezliklə öz doğma torpaqlarına qayıdacaq. Və çox sağ olsun cənab prezidentimiz, Ali Başkomandanımız ki, o vədinə də əməl elədi. Artıq bizi öz yerimizə, yurdumuza qaytarıbdı. Artıq özünüz görürsünüz, məcburi köşkünlərimiz gəlir, evlərini dağılmış, o cür ağır vəziyyətdə görməklərinə baxmayaraq, amma onların üzündəki sevinci siz görürsünüz. Yəni insan öz torpağına qayıtmaq, öz yerində olmaq, bundan müqəddəs bir his yoxdur. İnsanın torpağı ayağının altında olanda adam daha ürəkli olur, daha sözünü deməli, deyə bilir, daha ötkəm olur. Yəni, bu bizim üçün çox böyük xoşbəxtlikdir və biz təbii ki, buna görə cənab prezidentimizə minnətdarıq, bütün ordumuza minnətdarıq. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Cənab prezidentimiz həmişə köşkünlərə
güvendiği kimi köşkünlerimiz de daimi prezidentimize güvenipti. Defalarla olubdu, hatta bazen bizim seçkilerimizde bile mecburi köşkünlerin faallığı diğer yerli vatandaşlardan hemşe çok olubdu. Mecburi köşkünlerden bazı insanlar bu iller erzinde istifade eləmək istəyiblər ki, mecburi köşkünler sosial cəhətdən zayıf təbəqə olduğuna görə bəzi Azərbaycanı istəməyən qüvvələr, o cümlə xarici qüvvələr, o cümlə daxildə olan bəzi müxalif qüvvələr həmişə istəyiblər ki, bizim ağır vəziyyətdə olan köşkünlerimiz yataqxanalara yaxınlaşsın, onlarda nəyəsə istifadə eləsin və onlar hamısı cənab prezidentə güvəniblər, onları heç bir siyasi məsələlərə qoşulmayıblar, həmişə prezidentin arxasında olublar və bugün də bunun bariz nümunəsi köşkünlerimiz öz yerindədir və inanırıq ki, tezliklə də quruculuq işləri də olacaq, bugün onlar yaşayacaqlar, bu öz yerlərində, yurtlarında. Təşəkkür edirlər. Təbii ki, biz hazırda kadrlarda üzüntü ilə bərabər sevincin, xoşbəxtliyin sintezini yaşayırıq. Gördüyünüz bu şəxslər 30 ildən sonra öz yaxınlarının məzarlarını ziyaret edirlər. Təbii ki, faciənin olması bizim üçün ağrılı bir ağrıdır, amma bunun yenidən bu torpaqlara qayıtmağı özü böyük bir xoşbəxtlikdir. Həmin faciə şahidlərindən biri var yanımızda, Ağdaban sakinidir. Mən istərdim 30 il bundan öncəyə qayıdaq. Həmin günləri necə xatırlayırsınız və bugün 30 ildən sonra yenidən bu Ağdaban torpağındayıq. Hisslərimiz, təəssüratlarımız necədir? Çox sağ olun. Bu 1992-ci ilin bugünkü günü, yəni 7-sinə 8-sinə keçən sabahı tezdənlən ermənilər bizim Ağdaban kəndinin aqrojeniya salmışdılarsa, deməli bir dənə bir bağırı kəndi var, ora istiqamətini, onu da çatdırıb tuta bilməmişdilər. Mən o vaxt ordudaydım, birinci Qarabağ müharibəsində. Mən dəqiq şahidiyəm orada. 3 cərgə qoşun gəldi bizim kəndin üstünə. 3 cərgə idi. Birinci cərgə 2-3. Spesialla hazırlanmış qoşun idi də. Oradan bayındı özün gözümüzün qabağında. Nə körpə uşaqdan keçmədilər, nə qocadan keçmədilər, nə cavandan keçmədilər, nə qadın xaylarından da müsibət yaşatdılar da. Bizim Ağdaman kəndinə müsibət yaşatdılar. Çox faciəli bir gün yaşadıq həmin gün. Sizin ailə üzvlərinizdən şəhid olanlar oldu mu? Yox, 92-ci ildə olmadı. Daim oğlu şəhid oldu. Qardaşım Qani şəhid oldu. Hümbətov Qorxmaz, İspəndiyar daim oğlu idi. O Qorxmaz qardaşımın qayını idi. Baxın, 30 ildən sonra yenidən bu torpağa gəlmişsiniz. Hisslərimiz, təəssüratlarımız necədir? Onu bölüşün. Çox çox gözəl hissiyyətlərimiz var. Allah cənab prezidentin canını sağ eləsin. Onun dəmir yumruğu həmişə yuxarılardan gəlsin. Nə tədim, Allah taladan arzum budur ki, həmişə ona uzun ömür can sağlığı versin. Şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə Allah can sağlığı versin. Onların sayəsində, prezidentimizin sayəsində torpaqlarımız alındı. İndi çox qürur hissi keçirirəm. Həm kövrəldicidir, həm qürur vericidir. Qürur vericilik daha da çoxdur məndə. Çox qürur duyuram ki, bugünləri Kəlbəcər öz ana torpağımızda əyək qoyub gəzirik. Yəni düşmənlərimiz kör olur. Allah xalqımıza dəyməsin. İndən sonra belə pis günlər xalqımız yaşamasın. Bizim kətdə çox faciəvi günlər keçdi. Çox. Daha bir sakinimiz elə bizim canlı bağlantımıza qoşuldu. Biz orada sizinlə Ağdabanda olanda Aşıq Şəmşirin ailə üzvlərinin məzarlığını gördük. Orada qızı var idi, oğlu var idi. Siz hətta orada fikirlər səsləndirdiniz Aşıq Şəmşirlə bağlı. Zəhmət olmasa bunu canlı bağlantı vasitəsilə bir Allah daha bildirərdiniz. O kişiyə rəhmət eləsin. O kişi gözəl bir kişi olub. Varı, halı, yoxsullara, köməksizlərə həmişə kömək durub. Amma nəsə bu mundar, bu pis qonşular, bu mənfur qonşular çox pis əzabla, çox pis əziyyətlə, onun gözəl evləri var idi. O evlərdən də əsvəl, ondan da əsvəl. Onun gözəl arxivi var idi, gözəl şiirləri var idi, gözəl. Bax, elə bir sənətləri var idi ki, onunla bir dənəsini dünya, bax, nə bilim, təsvir eləyirdi. Dağı, aləmi, gözəlliyi, hamısını. Onun o qədər gözəl arxivlərini yandırdı, o qədər gözəl kitablarını yandırdı. Nə bilim, uşaqları da bax elə, danışa bilmirəm, rəyim dayanır. Baxın, siz
həmən o 1992-ci aprelin 92-ci keçən gecəni necə xatırlayırsınız? Necə yaddaşınızdadır? O gecə yaddan çıxası gecə deyil. O gün yaddan çıxası gün deyil. Bax, səhər durdu hamı işə tələsiyəndə, heç işə çıxmamış. Qapıya kim çıxdısa, gecə ilə bax, belə kəndi tutmuşlar. Bax, bu deyil bunların hamısı. Hamını qapıda qırdılar, qapıda gördüklərini qapıda, evdə gördüklərini evdə. Bax, təsəvvür elə ki, o dağdır, bir direkt yenmişdilər kəndə, o gözləyirdi, o gözləyirdi, üç mərhələ ilə yendilər kəndə. Mənim də atam döyüşçüydü, bir hündür, bax, belə bir daşın başında, millət bəri qaçanda, o qədər güllədən atlattım, şu, millət meşəyə çıxa bildi, başlarını qatdı onların. Meşəyə çıxa bildi, oradan da cəmat, nə biləm, qaçdı, ölən öldü, qalan da meyitlər qalmışdı orada, bir də axşam ordu gəldi, Meyitləri də, küçələrin də qanını, evi, zadı hamısını güdürlər, gətirdilər. Kimin harada simsarı vardı basırdılar, olmayanda gətirdilər, bir deyib dağlara, buralara basırdılar. 30 ildən sonra yenidən bu yerə gəlmişsiniz. 30 ildən sonra bu yerə gəldim. Bax, bu şəhidlərin ruhu şad olsun. Mən bunların haqqında danışmağa çox çətinlik çəkirəm. Yerləri behişli olsun. Bunlar nə əzabla basırılıb, nə əzab olub, nə tər olub, mən bunları bilirəm. Amma Allah bunların yerini nuru beşik deyiləsin. Ölkə prezidentimiz nə yenə deyirəm, ömür uzun olsun. Bunlar da rahat uysun ki, biz torpaqlarımızı getdik, gəzdik, Ağdamanı gəzdik, gəldik, bunları da ziyarət elədik. Bizim gözəl prezidentimizin, hörmətli prezidentimizin sayəsindən, onun bizə göstərdiyi qayğıya, onun bizə elədiyi hörmətə görə gəldik, gördük. Aydın, çox sağ olun, təşəkkür edirəm sizə. Dinlədiyiniz fikirləri, mən istərdim operatorumuzdan xahiş eləyək, həmin o qəbristanlığı yaxından sizə göstərək. Biz əslində getdiyimiz yerlərdən bütün kadrlar var, amma indi onları göstərmə imkanımız olmadığına görə qəbristanlığı sizə göstərmək istəyirik. Hazırda onların yaxınları məzarları önünə gül düzürlər və faciəni qeyd edirlər. Qeyd edək ki, ilk dəfədir ki, Ağdaban kəndində çəkiliş olunur və ilk dəfə ki, səfər təşkil olunur və gördüyünüz bu yer 1992-ci il aprelin 7-sindən 8-inə Getdi Ağdaban kəndində o qanınızla sulanan torpaqlar alınıb, Allah ruhunuzu şad eləsin, yerinizi behişt eləsin. Nə bilim, Allah yenə də deyirəm bizim ölkənin prezidentinə, bizi bura gətirib çıxardanlara, kimin köməyi varsa Allah ona kömək dursun. Amin. Ürəyim sakitləşdir. Məhz burada dəfn olunan şəxslər, şəhidlər 1992-ci il aprelin 7-sindən 8-inə keçən gecə ermənilər tərəfindən törədilən Ağdaban faciəsinə qətlə yetirilən insanlardır və 30 ildən sonra onların yaxınları məzarlarını ziyarət edirlər, həm faciəni qeyd edirlər, həm də 30 ildən sonra bu torpaqlara ayaq basmasının sevincini. Mən istərdim qısaca olaraq şərhsiz sizə təqdim eləyə həmin görüntüləri daha sonra çıxış verəcəm. Bəli. Eşidirəm, eşidirəm. Alo. Alo. Ay dedə, mən o birtə. Salam, salam. Alo. Bəli, bir daha vurğulayaq ki, bugün biz Kəlbəcərdə isə, Ağdabandayıqsa, bu Azərbaycan ordusunun gücü Prezident İlham Əliyev, Ali Başkomandanın güclü siyasəti və yenidən buralara qayıtmaq istəyən insanların istəyinin sayəsində olur. Bugün biz Ağdaban torpağına dabanımızı rahatlıqla basa bilirik, çünki azadlıqla bu yerlərdə yeriyə və kadrları sizlərə təqdim edirik.